Məktəblərdə xoşagəlməz hadisələrin qarşısını necə alınır sualı ilə başlayan bir sujetimiz var. Məktəblinin dostu layihəsi var, hər kəs bilir bunu. Onlar belə bir layihə təşkil ediblər. Deməli, kameralara nəzarət sistemi yaradıblar. Buna məktəblər özləri nəzarət edirlər. Məktəblərdən birində qonaq olduq. Baxaq görək, bu prosesi, bu layihəni necə həyata keçirirlər. İlk baxışda hansısa xidmət orqanının mühafizə otağına bənziyir. Amma bura, məktəblinin dostu layihəsi çərçivəsində yaradılan kameralara nəzarət otağıdır. Məktəblinin dostu layihəsinin əməkdaşları dəhlizdə şagirdlərə nəzarət və kömək etməklə yanaşı, həmçinin baş verənlərdən anında xəbər almaq üçün kamera otağında da mütəmadi müşahidə aparırlar. Məktəbimiz kameralarla çox yaxşı təchiz olunub. Otaqda olan əməkdaş hər hansı bir hadisə, hər hansı bir hal gördükdə telefon vasitəsilə digər əməkdaşlara məlumat verir və məktəb rəhbərliyi ilə birlikdə həmən hala müdaxilə edirik, lazım olarsa köməkliyi göstəririk. Şagirdlər və valideynlər bu layihənin icrası ilə təhlükəsizlikdən arxayın olduqlarını deyirlər. Hər zaman bir problemim olduğunda məktəblinin dostundan kömək alıram, onlar da bizə hər zaman kömək edirlər. Mənim bacım məktəbə tez gələndə, mənim bacım məktəblinin otağında durur, məktəblinin dostları da ona kömək edirlər. Bir dəfə məktəbdə gəzərkən halım çox pis idi, səhhətinə bağlı problemlərim olduğum üçün. Çox pis idi, mən yer yıxıldım. Bu zaman məktəbin dostu mənə yaxınlaşdı, tibb otağına apardı və orada iş tibbi yardım mənə göstərdi və sonra təcili yardıma xəbər verdi. Ona gəlmədən artıq məktəbin dostu mənə yardım etdi. Hər hansı bir uşaq ağlayan görəndə və yaxud kədərli görəndə də o problemlərinə də həssaslıqla yanaşıb, onların bütün problemlərinin həll olunmasında yaxından iştirak edirlər. Uşaqlar da onları özlərinə həm dərd, həm yaxın, həm ortaq bilirlər. 420 minə yaxın şagirdi əhatə edən layihədə 300 əməkdaş çalışır və onların hər biri təhlükəsizliklə bağlı təlimlərdən keçirlər. Layihə çərçivəsində il boyu ərzində şagirdlərə fövqəladə hal zamanı davranış qaydaları, ilk yardımın göstərilməsi və yol hərəkəti təhlükəsizliyi ilə bağlı mütəmadi maarifləndirici söhbətlər, təlimlər aparırlar. Bizim əhatəmizdə olan məktəblər ümumiyyətlə kamera sistemindən təchiz olunub. Çəkilişdə olduğumuz 270 saylı tam orta məktəbin direktoru Namiq İbadov deyir ki, məktəblinin dostu layihəsi burada fəaliyyətə başladıqdan sonra məktəbdə müsbətə doğru bir çox dəyişikliklər olub. Bizim məktəbdə ilk olaraq 15 kamera ilə fəaliyyətə başlayıblar. Hal-hazırda isə məktəbdə kameraların sayı 95 kamera fəaliyyət göstərir. Məktəbin dostu layihəsi məktəbdə çox böyük dəyişikliklərə səbəb olub və məktəb rəhbərliyinin fəaliyyətinə də öz müsbət təsirini göstərir, köməkliyini göstərir. Qeyd edək ki, Elm və Təhsil Nazirliyinin Məktəblinin dostu layihəsi 2016-cı ildən 30 ümumi təhsil müəssisəsində fəaliyyət göstərir. Layihə Bakı, Sumqayıt, Abşeron da daxil olmaqla hazırda ölkə üzrə ümumilikdə 238 məktəbi əhatə edir. Çox əla. Adını nə qoyursunuz qoyun, amma məktəblərdə bu cür nəzarət əlbəttə ki, önəmlidir. Hələ də son hadisələr, son dövrlərdə paylaşılan görüntülərdən sonra daha yaxşı anlayır. Düzdür, hələ də bəziləri düşünür ki, uşaqlara bu qədər nəzarət yaxşı deyil. Evdə güclü nəzarət, məktəbdə kimsə tərəfindən izlənməsi məsələsi filan özgüvənlə bağlı gələcəkdə problemlər yarada bilir. Amma o deyir, övladıma güvənirəm, ətrafa güvənmirəm məsələsi var. Ona görə də bu kameraların olması bir valideyn kimi şəxsən mənə xoşdur. Olsun qoy. Yəni, hətta evdən izləsələr daha da gözəl olar ki, əksər bağçalarda, məktəblərdə təəssüf ki, buna icazə vermirlər. Sadəcə valideyn istəsə gedir müdirin otağında ya da bilmirəm haradasa hansısa bir formada izləyə bilir. Amma bu özü də böyük bir şeydir. Nəsə şübhələnirsənsə, uşaq gəlib evdə nəsə deyirsə, gedib əgər bu görüntünü istəyirsənsə və onu sənə göstərirlərsə, nəyi pisdir ki? Əlbəttə.